Dekabrın 29-u Beynəlxalq Mətbuat Mərkəzində şairə, publisist Almaz Əhmədovanın anadan olmasının 50 illik yubileyi ilə əlaqədar tədbir keçirildi. Tədbirdə Almaz Əhmədovanın yaxın dostları, jurnalistlər, Ümid Televiziyasının rəhbəri və məsul şəxs Fəridə Nizami qızı, həmçinin müxtəlif sahənin insanları iştirak edib. Tədbir iştirakçılarının hər biri çıxışlarında Almaz xanımın həyat və yaradıcılığından söz açaraq onu təbrik etdilər. Həmçinin Almaz xanım müxtəlif təşkilatlar tərəfindən fəxri diplomlarla təltif olundu. Ümid TV olaraq bir daha Almaz xanımı təbrik edir, gələcək fəaliyyətində ona uğurlar arzu edirik.